Panorama Park yaşayış kompleksi Bakının ən rahat, nüfuzlu yerlərindən birində yerləşir və möhtəşəm bir kompleksdir. Həzəstanov metrosuna yaxın, həm sakit, həm də əlverişli bir yerdədir. Gördüyünüz bu mənzil təmirdən sonra yaşayış olmayan yepyeni bir mənzildir. 3 otaqlıdır. 126 kvadrat sahəsi var, 3 geniş balkonu var və dənizə panoraması var. Həqiqətən də hər səhər dənizə panorama ilə oyanmaq həqiqətən möhtəşəm bir hissdir. Bu binada 3 sürətli lift, yeraltı qaraj, uşaq əyləncə mərkəzi də var. Yəni uşaqlar üçün oynamağa parkından tutmuş hər bir şey var. Qısası burada həm rahatlıq, həm də keyfiyyət var. Premium həyat istəyənlər üçün ideal bir seçimdir Panorama Park. Bu fürsəti qaçırma, ətraflı məlumat əldə etmək istəyirsənsə, mütləq şəkildə səhifəmdə nömrə var, əlaqə saxlaya bilərsən. Dostlar, videonu bəyənək, kəşfətə salaq ki, bu evi almaq istəyən, yəni sahibi olmaq istəyən insanların qarşısına çıxsın və onların bu evi almağında vəsilə ola bilək. Minnətdaram.